500'e yaxın ailənin yaşadığı Bərdənin Gərənə kəndi şəhər mərkəzindən 10 kilometr məsafədə yerləşir. Telefon xətləri yararsız vəziyyətdə olan sakinlər internet xidmətindən də istifadə edə bilmirlər. Köhnə rabitə dirəkləri isə vəziyyətin nə qədər acınacaqlı olmasından xəbər verir. Bərdə rayon telekom rəisinə müraciət edirik, deyir ki, aldadır. Hər gün aldadır, sabah işləyəcək, bir iki gün işləyəcək, tabi bir gün işləyəcək. Gəlmirlər, baxmırlar. Şalmanlarımız beyvət vəziyyətdir, kabellərimiz açıb tökülür. Gərənə kəndində telefon və elektrik xətləri 90-cı illərdə çəkilib. Sakinlər iddia edirlər ki, onlar bir ildən artıqdır ki, internetdən istifadə edə bilmirlər. Amma hər ay vaxtında telefon və internet pulunu ödəyirlər. Şimdi mən telefon pulu ödəyirəm, nömrəm getirməyə görə. İnternetin də təzə bu şalmanlar çəkəndə, şunurlar da kəslər, yığmışam qapıya, işləmir heç biri. Övladlarının onlayn dərslərə iştirakını təmin etmək və digər zəruri tələbatlarını ödəmək üçün məcbur qalıb internet paketləri alan sakinlərə bu çox baha başa gəlir. Qardaş, internetdən çox şeydən istifadə edirik. Şualımız danışırıq, qıraqla, ölkə ilə, qohuma qərəbə ilə danışırıq. İşləmir. Bir ildən, iki ildir paşdı telefon haqqı ödəyirəm, abunə haqqı. Telefonum safcım işləmir. Telefon işləməsin, razıyam. İnternet işləmir. Gətir bura bir işçi qoyublar. İşçiyə də sözümüzü deyirik, deyir, maaş vermirlər. Maaş vermirlər, qardaş, mən də baxmıram. Kənd cəmaatı üzləşdikləri problemlə bağlı adiyyatı qurumlara müraciət etdiklərini, amma bir nəticə olmadığını deyirlər. Təzə internet çəkiblər, təzə xat çəkiblər, birləşdirmirlər. Deyirlər ki, içilər satıb geyib aparatları. Nağayraq, neyiniyək ki, mən müraciət eləyək. Poçtun müdürünə, içilərinə müraciət eləmiş ki, bizi anladırlar. Məsələ ilə bağlı Aztelekom MMC-nin nümayəndəsi Alidə Mustafayeva bildirib ki, bu kimi problemləri aradan qaldırmaq üçün Respublikanın müxtəlif şəhər və rayonlarında yeni layihələr həyata keçirilir. Bərdə rayonunun Gərənə kəndində də plana uyğun olaraq GPON texnologiyasının tətbiqi ilə bağlı işlər görülür və ilin sonuna dək müvafiq internet qoşulmalarının təmin edilməsi nəzərdə tutulur. Ən ucqar kəndlər də daxil olmaqla hazırda 50 rayon və şəhərdə işlər davam etdirilir və planlı şəkildə bütün rayonlar əhatə ediləcək. Layihə çərçivəsində sözü gedən Bərdə rayonunun Gərənə kəndi ərazisində plana uyğun olaraq GPON texnologiyasının tətbiqi ilə bağlı işlər görülür və ilin sonuna dək müvafiq internet qoşulmalarının təmin edilməsi nəzərdə tutulur. Qeyd edək ki, Gərənə kəndi rayonun ən böyük yaşayış məntəqələrindən biridir. Kənddə rabitə xətləri 30 ildən çoxdur ki, çəkildiyindən tamamilə yararsız vəziyyətə düşüb.